İranda il axır çarşənbədə ölənlərin sayı 3 nəfərə, yaralıların sayı isə 1101 nəfərə çatıb. İran təcili yardım qurumunun sözçüsü Mürşəbə Halidi il axır çarşənbə qeyd-etmələr zamanı bu günə qədər həyatını itirən və yaralanan insanlar haqqında açıqlama verib. Halidi çıxışında 3 nəfərin öldüyünü, 1101 nəfərin yaralandığını, yaralılardan 166-sının bədən üzvlərindən hər hansınısa itirmək təhlükəsi olduğunu, yaralananların 416 nəfərinin isə gözlərini itirmə riski olduğunu qeyd edib. Halidə həmçinin dünən gecə verdiyi açıqlamada 2 adamın bünü və 330 adamın yaralandığını açıqlamışdı. Qeyd edək ki, il İranın ilaxır çərşənbə şənliklərində 4 nəfər ölmüş və 1962 nəfər yaralanmışdı.